Yəni sevinci tanıyanlar belə efirə bağlana bilərlər. Anacan, əminsənmi qızın hər şeyi sizə doğru demişdi? Mikrofon götürün. Bilmirəm, Ayfaşqədəm xanım, mənə dedikləri odur. Siz qızınızla dərdləşirdinizmi? Dərdləşirdin, hə? Son vaxtları ancaq vaxtını atasından keçirib. Atasıyla? Atası xəstə idi də. Dəqiq atasıyla keçirirdi vaxtı. Xəstə idi də, o öydə idi, 6 ay idi. Siz haradaydınız ki, o atasıyla? Mən də öydə idi. Yəni, deyirəm, bütün vaxtı onun yanında... Əminsinizmi ki, qızınız atası ilə vaxt keçirirdi? Bəs o sualı ona görə verir. Qızın ikinci dəfə ailə qurub mu, anacın? Havaq. İkinci dəfə. Nə vaxt indi? İkinci dəfə ailə qurub qızınız, xanım. Gidib qurub, sonra da heç alınmayıb. İkinci dəfə də alınmayıb. Harada? Bakıda, Azərbaycanda. Mən Rusiyadan danışıram. Yox. Onda üçüncü dəfə olur da, Rusiyada olursa. Əgər iki dəfə qurub olursa. Mən sadəcə sual verirəm anaya. Yox, mən Xoşqədən xanımla danışmışam. Bilmirəm, elə şeyləri hələ eşitməmişəm. Qızın bütün sirləri anacan sizə demirdi. Ola bilər ki, qızınız sizdən imtina etsin. Yox. Elə oğlundan da imtina etsin. Yox. Desin ki, daha gətirdim, bir yaşa çatdırdım, işə də düzəltdim. Nə böyük? Yox. Öz həyatımı yaşayım da. Yox. Nə böyük görür, bir yaşa çatdırdım. Öz həyatını yaşayanda... Anadan, övladdan imtina edirlər. Yığır, bəzən insanlar yığır cana. Zülfiyyə xanım, bilmək olmaz hələ işin içində. Bəzən yığılır cana insan. Bəli. Bəzən yığır insanlar, naşükür, nankör insanlar. Yox, bir kəlmə. Əbəsirə demirlər ki, su meymunun boğazına çıxanda balasını qoyur ağının altına. Ay, sağ ol. Olur ki, bu hadisələr olur. Yəni, bilirsən necədir, əziz xanım? Zülfiyyə xanım. Əli verirsən, görürsən, qol istəyir. Qolu verirsən, görürsən, artıq gəlir və məcbur olursan, hər şeydən imtina edirsən. Yəni, bu xanım da yəqin yığılıb da, cana, yığılıb. Ola bilər, ola bilər. İstəyir, imtina edə bilməz. Ömür bu, inan. Yox, amma ana dəqiqdən deyir ki, mümkündür. Siz nəyə əsasən deyirsiniz ki, imtina edə bilməz? Çünki anasına, evladına çox bağlı qızdır. Mən də bağlıyam, ey ata, anama, evladım. Səni çox istəyirdim. Bilmiyorum. Həddindən artıq. Ki, atasına, anasına çox bağlı olur. Amma bir yerlərə qədər gələndə, bura yığılanda, onda sənin gözünə heç kimsə görükmür. Onu demək istəyirəm. Bilmirəm. Yəni, ay tövbə, tövbə deyirəm. Qıldığım namaz haqqı. Bildiyim qədər ki, o ürəyim deyə çağırırdı balasını. Yəni, anasını da ola bilməz. Ola bilməz. O qədər mən ürəyim deyə balası ilə yaşayan ailə var idi, hələ 90-cı illərdə. Yoldaşı dünyasını dəyişən kimi bütün çevrədən borç pul yığdı. Evi satıb, pulu götürüb qaçmışdı. 4 uşağı atıb. Təsəvvür eləyirsiniz. Nə deyirəm? Ona görə də bilmək olmaz işin içində nələr var. Mən sizə demişdim, bilmirəm. Hə, hər şey demişdim. Mehdiyeva Sevinç Mehdi qızı, 22 aprel Moskvada itkin düşübə samaşaçılar. Bəli, Zülfiyyə xanım. Belə deməyinizdən mən belə başa düşdüm ki, nəsə bilirsiniz siz bu sualları verirsiniz. Əşi, onun bilməyi o yana. Biz özümüz mövcud durumdan mülahizə eləyəndə yenə də... Mən bu yaşdan sonra inanmıram, bu qadın imtina eləsi anasından övladına. Bir 50 yaşı var. Ən azı 50 yaşı olan olsun. 47-50 nəfər var. 47 yaşında bir yaşlı uşağı var, hə? Bir yaş olmaz. 27 yaş. Yox, olmaz. Bir yaşlı. Yetkin yaşında olan bir qadındır. Onda belə çıxır ki, 20 yaşı o qızı artıq böyükdür də. Bəlkə indi onda belə çıxır ki, onun heç qızı qarşısında da bir öhdəliyi yoxdur, Zülfiyyə xanım. Bax, ələ xüsusda öhdəliyi yoxdur. Bu yaşa çatdırır, hər şeyini eləyəndən sonra niyə imtina eləsin? Bircə saniyə, oğla ailə qurub sevinci. Mikrofon ayrılır. Da onu da tutardı da bu sayı Zülfiyyə xanım. Hörmətli xoş gedəm xanım. Oğlu ilə gəlini araları çox pis idi. Ola bilsin ki, ana... Onu qızlar yazıb, o qız tərəf yazıb. Ola bilsin ki... Ola bilsin ki... Oğlu geri qayıtsın deyə... Sevinç gizlənib. Ola bilər. Oğlu evdədir, haradadır ki?
Həyat yoldaşına geri qayıtsın deyə. Evdə olduğunu mən də bilirəm, anacan. Xatirə öz gəlinin istəyir, oğlunun ailəsinin dağılmasını istəmir. Bir nəfər mənə yazıbdı ki, siz bunu deməmişdiniz mənə, mən heç onun oğlunun da evli olduğunu bilməmişdim. Xatirə kimdir? Bizdə xatirə yoxdur. Hə? Meydəbat Sevinç Mehdi qızı 22 aprel 2024-cü ildə Moskvada itkin şübhəli tamaşaçılar Sevinci Moskvada tanıyanlar, bağlanın efirə. Ananın eşidəcəkləri var, siz deyin. Mənim deyəcəklərimi siz deyin. Amma bildiyim bir şey var ki, düzdür, mən hər zaman valideynlərin yanında oldum. Bəzən elə özümdən danışıram. Qəlbimə dəysə də valideynimin etdiyi bir hərəkət xoşuma gəlməsə də, mən o mənim valideynimdir deyib, sevdim, sevirəm. Yəni, bütün həyatımı, ömrümü onlara həsr etdim. Bəlkə də mən indi hansısa bir ölkədə yaşayıb, bəlkə də xoşbəxt bir həyatım mən vardır. Mən heç bir saxlama cavab verəcəm. Amma, icazənizlə, bitirim, icazənizlə, icazənizlə fikrimi bitirin. Qaçar da bilir. Yəni, bir şeylər var ki, anacan, siz gözəl anasınız, sizi çox sevirəm. Dərdli bir anasınız, Allah sizə yardım etsin. Amma bəzən valideynlər var ki, Allah qarşısına gözəl övlad çıxardı, o övladın qiymətini bilmir. O elə bilir ki, elə belə də olmalıdır. Amma elə deyil, bax, bu kişini görən var, bu necə yaxşı kişidir, necə gözəl insandır. Nə bilmir. Necə gözəl, nə deyirsən ayını? Xoşqədəm xanım, mən sizə bir sözü deyim. İllər öncə, qaqda ya bu nipriliç namaladım, bir ailədə oğlan dedilər ki, öz atasını universitetdə sürücülər kimi təqdim eləmişdi. O qədər qınadım onu. Amma illər keçdi üstündən, bugünkü gün fikirləşirəm ki, o nə qədər ləyaqətsiz bir adamıymış, öz həyat yoldaşını çərlətdi, öldürdü. Qızı ailə qurandan sonra günə çıxdı. Oğlan böyüdü, indi bir çox ləyaqlı bir oğlan olubdu. Məlum oldu ki, elə o ata dediyimiz o amöba onların başına o zülmə açırmış. Oğlan necə davranış pozuntuları var idi. İndi böyüyüb sərbəst şəxsiyyət olandan sonra... Yəni, demək istəyirsən ki, doğru edibmi sürücü kimi təqdim edib? Hələ artıq idi onun üçün sürücü kimi. Ay, Elmir bəy, ay, Elmir bəy. Bəli, elələri var ki, biz işin içərisində olmadan bilə bilmərik. Bax, indi bəy əfəndi gəlib, onun qızını dinləmədən... Nəticə olaraq valideynimiz deyə bizim. Bəli, bəli. Zalə xanım, odunuz ailə quranda bu atanın... Hər bir peşəyə hörmətimiz var. Əlbəttə ki, sürücülərdə hörmətimiz böyükdür. Amma bir valideyn onun sürücüsü kimi təqdim etmək nə deməkdir? Bax, o qız ailə quranda onun atasının, bu əfəndinin qapısını döyüb onun elçiliyini almalıydılar. Onda ata haradaydı? Belə çıxır ki, bu atanın o qızın həyatında rolu mu olmayıbdır? Bəlkə danışacaq haradaydı, o istəyirəm. Gəlin, bir dənə sujeti izləyək. Firdovsi kişinin kameralar önündə danışdıqlar. Öz qızını görmək üçün sən axtarımdadır. Qız ər evinə atam ölüb, mənim atam yoxdur deyərək oğlanla evlənibdir. Bugün həmən kişi, ölmüş kişi... Ölən kimi təqdim edilən ata, sən axtarım. İzləyib sürü. Sizin... Mən Vəli Firdovsa İsaoğlu, axtarıram qızımı. İl yarımdır, bir xəbər ətər yoxdur. Telefonu zəhv vururam, telefonu da götürmür, məni atıb bloka. Axırıncı dəfə mesaj yolladı ki, bana, Masallıdayam, Elnurla qonaq gəlmişik, Bakıya gələndə gələcəm. Anası ilə ayrıldığıma görə, bacı qardaş ikisi də anasını tuturlar. Mən qaldım tək. 2016-cı ildə ayrıldıq. Eviz adı qoyduq satdığa. Boşandım, mən elədim, mən özüm boşandım. O istəmirdi boşanmağı. Ev bölündü, yarısı ona, yarısı mənə. Bura bir gün gəldi ki, barmandıcı dedi, papa, gözün aydın, bəs mən ailə qururam, nə bilim. Mənim də xəbərim yox, mənə də heç tətdiyə eləmirlər.
bilmirəm. Nə olsun küsüləyəm, gedərəm də, bəs atasıyam, getməliyəm də, bəs onun yanında durmalıyam. Onu bir, nədər deyib, bir qucaqlayıb, öpüb, bir Allah xeyir versin deməliyəm. Bunu eləmədilər. Məndən xəbərsiz anası, öz qohumları götürüb veriblər ərə, mənim də xəbərim yoxdur. Hələ indiyənə qədər bilmirəm. Bircə üzüyüm mağa görsətdi ki, üzüyü taxılar barmağına. O, bura gələndə dedim, baş alırım, evimin pulundan 20 minim var. Bunu da sənə padarka veririm. Və mənə çağırmadınız. Dedim, bəs mənə niyə çağırmadınız? Dedi, bəs təzə qohumlara demişəm ki, sən ölmüsən, sən yoxsun. Dedim, başına dön, sən məni dirikən öldürdün qohumlarım üçün. Amma sənin üçün ölməmişəm, sənin atanam, həməşə arxanda durmuşam. Hala, bu da mənim sənə köməyib, ayrı mənim heç nəyəm yoxdur ki, sənə verim. O pensiyamdan da o padarkanı almışam, tofqadır, 200 manat almışam. Mən orada saxlamışam, o da mənə bir dağıb. Zəhətə vururam, atıb məni bloka. Ayın 8-i onun yaşıydı. Ağıl-yağılıya qaldım mən burada. Səhv vururam, götürmür. Səhv vururam, blokdadır. Kim təbrik edirəm, nə olar? Bəkə götürdü, bəkə götürdü. Eləmədi, onu da eləmədi. Hər il gəlirdim, onun yaşını keçirdim mən. Ya orada Rusiyyətdə mi, ya burada Azərbaycanda mı? İndi nə zəhv vururlar, nə məni itirib axtarırlar. Ay mənim sevmiş qızım, ürəyimin parası. Həmməşə onu heylə çağırdı, ürəyimin bir ürəyimin parası, qurban olum sənə, hay ver, səsəmə hay ver, axı mən səni çox istəyirəm, səni böyük başa çatmışam, səndən bana heç nə lazımdır, elə bir səsən gəlsin, bilim ki, yaxşısan, evi ot, dözərəm hər şeyə, elə mənim bircə telefonuma, ya özüm bir zəhvür denən, baba mən itirə vaxtlarına girən, qutarmışam səndən, mən də, səndən də tam atışım çəkim ki, da qızım da məni atdı. Amma ümidim var ki, sən məni atmazsan, axı başına dönüb, əyəqin altında ölüb, qurban olub. Hay bir səsəmə, səni çox istəyirəm, başına dönüb, zəngini gözləyirəm. Qurban olum sənə, qurban olum, hay bir səsəmə, hay bir. Hərdə olsan, qoruma gələb səni tapacam, yanındayam, arxandayam, atanam. Səni heç vaxt atmaram, evi yoxdur. Demirsən, demirsən, nə olar, amma sənin üçün mən ölməmişim, sağam. Sənin arxa diyarın, qızım. Bilmək olmaz, bugündən sabaha etibarı yoxdur. Bircə səni görüm. Dildopsi dayı, mikrofonu götürün zəhmət olun. Ağlamayın. Siz yaxşı atasınız. Atalar var ki, bayaq dedim, övladları qabağında qulluqçudur, qədir qiymətini bilmir. Siz, sizin əziyyətinizi çəkməyən qız üçün hələ bir hədiyə dalmışsınız. Layiq deyil o hədiyəyə. Mən sizin yerinizə olsam, o qızdan imtina edərəm. Yox, başına dönüm, bağandı.
Ona həyat bəxş etmişəm. Balamdır. Həyat bəxş. Onsuz dura bilmirəm. Firdovçi bəy, baxın. Siz doğrudan da gözəl atasınız. Mənim haqqımda nə deyib, yoxdur, hamısını bağışlayıram. Bala baladır. Onu özü tembol qız uşağı, onu mən ömür boyu atmaram. Bax, mən bir şey onu deyim sizə. Onu yaddan çatmaram. Atacan, neçə idi gözlərim belədir? Bəli. Gözünüz neçə ildir belədir, yəni? Gözüm? Bəli. Gözüm 3 ildir. 3 ildir. 3 ildir əziyyət çəkirəm gözümdən. Heç olmasa gözüm düzəlsə, o xəstəliyim evi yoxdur. Dializə gedirəm, gəlirəm. Heç olmasa, yaxşıyam biraz. Əsas mənim gözümlə əlaqədar, özümü idarə edə bilərəm. Həkimlər nə deyir? Bəli. Gözünüzlə bağlı həkimlər nə deyir? Mənim 17-ci, 18-ci ildə gözlərimə kataraktan zad qoyurlar. Linza. İndi duman görürəm. İndi o linzanı dəyişmək lazımdır. Bilmirəm. Yəni, getdiniz mi heç həkim müayinəsi? Getdim. Nə dedi? Neçələr balinsasında getdim. Nə dedilər? Gözümə iynə vurdular. Dedilər, düzələcək. Heç bir xeyir olmadı. 3 il bundan əvvəl olub o. Bəli. Bəli. Deyirəm ki, Firdovçi kişi, bilirsiniz niyə deyirəm o qız sizə layiq deyil? Hə, başına dön. Biz yadlara yardım edirik. Bəli. Gözü görməyən, üzr istəyirəm ifadəmə görə. Özünüz güllər üstü başım. Xəstə bir atanı. Hacı. Anmayan qız, anmağını qoy o tərəfə, gedib ər evinə atasını öldü kimi təqdim edən qızı neyirsən axtarım? Yox, axtarım, qoy başına dön, balamdır. Onu həyat təxş eləmişim, qoy ona, qoy. Ona axıra qədər gedim, ölüm itim dünyasıdır. Onu dərk eləmir də, bu qızın dərk eləmir də həyat bəxş eləmişə. Onu deməklə deyil, həyata. Bəli. Bu qız başa düşmür. 10 dəfədir, 100 dəfədir bu el aləm yığışı desin ki, bu ata sənə həyat dərk bəxş eləyir. Ay filan kəs, bu dərk eləmir, özü adın dedin də qısa bir ara, qısa bir aradan sonra davam edəcəyik.